Şəmkir rayonunda baş verən qətl hadisəsi ilə bağlı bəzi təfərrüatlar məlum olub. Biqaz bildirir ki, rayonun Yeni Həyət kənd bələdiyyəsinin indiki sədri Kamalə Qasımova Qafqaz İnfoya açıqlamasında deyib ki, onun Etibar Hüseynov adlı qardaşı yoxdur və hadisəni törədən şəxs onun yox, bələdiyyənin keçmiş sədri Sona Süleymanovanın qardaşıdır. Xatırladaq ki, mayın 1-də rayon sakini Etibar Süleymanov münaqişə zəmnində bacanağı Elnur Hüseynovu başından güllələyərək öldürüb.